idi. Xocalını ziyaret etdiyinə görə həbs elədilər. Bu haqsızlıq rejimə ar olsun. Baxanlar gəlsin. Gəlin tanımlar. Biz bura bu gün buna öz etirazımızı bildiririk. Bəs siz kimsiz? Özünüz təqdim edin. Buna etiraz yox. Buna son verməlidir tezliklə. Mülki geyimli özünü təqdim etmişsən. Ölkənin prezidenti buna son verməlidir. Bunlara dur deməlidir. Artıq biz buna bu ölkədə yaşanmaz haqqı, ədalət haqqımız, ədalətimiz saptandığı üçün yaşanmaz həddə gəlib çatmışıq. Biz bunun haqq ədalət istəyirik. Biz insan Çeş, biz de gel bakayım Mehmet Fuat'tan. Bir de plakat almadı, şakasın benim. O benim şakasın. Karşı bizden eylemiyor. Karşı size gösteriş verenler eylemiyor. Size gösteriş verenler eylemiyor. Yeter bu oğlanlar günahsını hapseledi. Yeter bu oğlanlar, tatsız o yere oğlanlar hapseledi. Karşı hapseledi. Karşı hapseledi. Size amir ver, bizim size yollarına Çəkin, çəkin, mətbuat tam. Ona görə qoyun. Əlil olub, qardaşı da şəhid olub. Kimin dədəsi kimi? Fuad Muradova. Fuad Muradova deyirəm. Yəni, mən buraxma deyiləm, nə də ki, tərbiyəsiz deyiləm, nə də layiq sözlər bizim kimi qadınlara aid deyil. O bizim kimi qadınlara dil uzadıbsa, onun evində, yedi arxada, onun əlində ki, qadınlara aiddir. Fuad Muradov sizi təhqir etdiyinə görə məhkəməyə müraciət etməyi düşünürsünüzmü? Bəli, bəli, düşünürük. Amma düşünürük, onu da bilirik ki, Fuad Muradovun arxasında olan hakimiyyətə görə biz burada məhkəməyə müraciət etməyəcəyik. Çünki onun arxasında onun dəstəyi hakimiyyət var. O hakimiyyətə də etibarımız olmadığı üçün, qanuna etibarımız olmadığı üçün biz müraciət etməyəcəyik. Çünki qanun işləmir bu ölkədə. Qanun bizdən tərəf olsaydı, biz bilərdik nə edəcəyik. Çünki qanun ədalət yoxdur bu ölkədə. Qanunu saptanan bir ölkədə yaşayırıq. Məhkəmə yoxdur. Məhkəmə qanunları işləmir. Sadə bura sifariş etmişdir. Ona görə də biz heç bir məhkəməyə müraciət etməsimizi duyuruq. Öz haqqımızı tələb edə bilmirik. Bəli. Ölkə cəngəlliklər idarə olunur. Yəni ölkə qanunudur. Bu xanım da şəhid yoldaşıdır. 92-ci ildə bu xanımın da yoldaşı şəhid olur. Və buyur, Fuad şərəfsiz. Sən buna görə cavab verəcəksən. Sən buna görə xalqın qarşısında cavab verəcəksən. Bu xalqın saçından utansın. Bu xalqın haqqında ağzına gələni yazır orada, xanımların haqqında. Mən açığa məruz qalıb bütün qadınlar, xanımlar. Xanım, keçin, keçin. Bəs bizim bu qadınlar haqqında. Nə qədər şey paylaşan kimi, yazan kimi başımızı üstün kəstirirlər. İmkan vermirlər Facebookda. 2-3 gündür qadınları təhqir edir Fuad. Niyə ona baxdırlar? Mətanət xanım, aldığımız məlumata görə Fuad Muradov cəhmən bir çox fəal qadınların haqqında artıq cinsi ifadələr işlədib. Bu haqda nə deyə bilərsiniz? Buna münasibətiniz? Ondan danışırıq biz ki, bu qədər də şərəfsizlik olmaz. 3 gündür paylaşım eləyib. Heç bir qurumdan, heç bir dövlət qurumundan reaksiya yoxdur. Çünki Fuad Muradov konkret, öz ağzı ilə hürmür. Hakimiyyətin ağzı ilə hürür. Bizi çağırdı, özü gəlmədi. Qorxaqdır. Ar olsun ona. Qadınları təhqir elədiyinə görə ona Allah lənət eləsin. Ona ar olsun. Fuad Muradov artıq qadınları çağırır problemləri həll olunmağa. Fuad Muradov keçən dəfə xanımlar Xocalı ziyarətində bilirsiniz ki, polislər elədi şiddətə qarşı öz etirazını bildirdilər. Orada Məhəmməd bəy həbs oldu. Buna etirazını bildirdilər.
ve Fuad Muradov da hanımlar təhqir edir. Çok aşağılayıcı statistik yazır. Biz hanımlar da bugün bunlar şahsen gelmişti ora. Fuad Muradov korktu. O kimdir? Boynu göstermekle değil. Mən yazmıştım. Bəslənməli donuz. Bəslənmiş donuzsan. Sən başka işle değilsin. Hünerin var, qeyrəti var. Çıx bu kadına karşısında gör sən. Dünyanın kaç bıcağı olduğunu duyurayım ki sana göstersinler. Sən eğer qeyrəti çatırsa gəliydin görərdin. Gələrdin payını alardın. Qorxaq. Qorxaq, 2 metr boy olmalıdır. Şərəfsizin oğlu da şərəfsiz olar. Sənin atan Alik, Azərbaycan oğlanların Ermənistan Ermənistana meyitlərini gətirib pulla satan şərəfsizin oğlu da belə şərəfsiz olar. Ot köküsübdür, yalan. Anası da ermənilərə qulluq eləyirmiş. Yemək yiyincə atası silah satırmış. Belə şərəfsizdən haram yiyənlər də belə haramzadə olar. Sağ olun. Günahsız insan hakkını hepsi edemez. İlham Əliyev de bu işleri bu videodan sonra bu aksiyonun sonra yerli kartı başına gideceğiz. Məhbus etməyə olanlarımızı şərləyib həbs etməyə son ver. Artıq biz Xam, etirazınızı kimə bildirirsiniz? Kesin bu tarafta. Biz de gel. Etirazınızı kesin o tarafta bildirin. Kesin. Kesin o tarafta. Kesin zahmet olmasa. Haksız olarak. Zahmet olmasa kes o tarafta. Kes o tarafta. Bu iş mi görün? Kes o tarafta. Hal cephesini, Mehmet İbrahim'i hepsini. Elvi seç. Haş edelim. Elvi seç. Haş edelim. Senin işin oldu, benim işim seçmeydi. Problem yaratma. Problem yaratma. Yok olmamış. İmkan vermezsiniz. Bu sayede polis orada yok. Sadece her ne kadar başka elimizden alabilirsiniz. Her bir şeyimizi. Ama varlığımızı, namusunuzu, hakkımızı susturabilmezsiniz. Böyle. Yalan danışma. Gücünle mi? Böyle
yanımızda değilsin. Boş boş danışıp əsəbimi oynatma yerindən. Polis artist. İnsanların bir mənəvi dəyəri. Yalansa atozan əhlədi, apolis yersin. Bildirdiniz ki, Fuad Muradov bizi təhqir eləyir. Bu haqda nə deyə bilərsiniz? Gələrdi də, gələrdi cavabımızı verərdi də. Bizim güyəki pornografik videolarımız var Əli Kərimlidə. Aha. Əli Kərimli bizi şantaj eləyir. Aksiyalara çıxmasa o videoları ictimailəşdirəcək. Gəlsin sürpriz eləsin. Siz bu haqda məhkəməyə şikayət etməyi düşünürsünüz? Gəlib özünü bu tanıtma. O rəhbərlik. Şərəfsiz oğlu bu bizim kimi qadınlara təhqiramiz sözlər yağdıraraq özünə çörək qazanır. Bədən yığır, amma bilmir ki, bugün taxt üstündə oturan sabah taxta altına düşəcəkdir. O haq dünyasında o yığdığı bədəni ilan qurbağa yiyəcək, cəhənnəm odunda cayır-cayır yanacaqdır. Belə günahlar işlətməsin. Burada olan qadınların hər biri anadır, hər biri bir evin xanımıdır. Belə qadınlara o sözlər yaraşmır, layiq deyil. Onun ailəsinə yaraşır, onun ailəsində qadın adı deyilirsə, əyən varsa qadın onlara yaraşır. Bir dakika.